Atəşkəsin ümumiyyətlə pozulması Paşinyana sərf eləmir. Bax, məsələ budur. Onu orada içəridə istəməyən qüvvələr var ki, onlara sərf eləyir. O cümlədən Rusiyaya bağlı qüvvələr. Bu Paşinyan ümumiyyətlə bir ay bundan qabaq deyirdi ki, Fransa ilə ABŞ əsgərləri gəlsin də təxminən belə. Sonra nə oldu? Getdi Putin ilə görüşdükdən sonra fikir dəyişdi, yenə dünyaya səsləndi. Sonra yenə bu dəfə dedi ki, Kollektiv Təhlükəsizlik Şurası gəlsin bu sənədin qorusun. Kollektiv Təhlükəsizlik Şurası dedi ki, ehtiyac yoxdur. Amma bu təbii ki, əgər xatırlayırsınızsə, Rusiyanın Təhlükəsizlik Şurasının iclası keçirildi, bizim bu sərhəddə ağır döyüşlərində. Orada nə mətbuata verildi ki, Kəlbəcərdə həmin sizin adınızı çəkdiyiniz o Zolt zənci var və Zəngəzurdə Rus sərhədçilərinin qorunması məsələsi gündəmdədir. Əsas Rusiyanın planı bu idi ki, o ərazi Rus Ermənistanla sərhədləri də, bizimlə olan sərhədləri də qorusun.